Maya xanım, ümumiyyətlə qurd xəstəlikləri çoxdur, növləri çoxdur. Hətta bəzən belə adlarını insan əzbərləməkdə çox əziyyət çəkir. Çünki yenə də söyləyirəm ki, növləri çoxdur. Ən çox yayılan qurd xəstəlikləri haqqında istəyirəm ki, ümumi bir giriş verək tamaşaçılarımıza, söyləyək görək ən çox hansı qurd xəstəliklərinə rast gəlinir. Buyurun. Hal-hazırda qurd xəstəlikləri çox geniş yayılmışdır, düz buyurursunuz. Ən geniş yayılmış qurdlardan labilyalar, askaridoz, trixosefalioz, enterobioz, yəni tükbaş və biz quyruqlardır. Bu qurdlar olan zaman orqanizmdə qida maddələrinin və vitaminlərin bədənə sorulmasına da mane olurlar. Hətta bu qurdlar olan zaman gənc nəslin inkişafına mane olur, əhalinin əmək fəaliyyətini azaldır və insanlara da müxtəlif narahatçılıqlar törədir. Ən çox indi siz sadaladınız 2-3 qurd növünü. Bunlar daha çox uşaqlarda rast gəlinir, yoxsa böyüklərdə rast gəlinir, yoxsa xüsusi belə deyək ki, qurd növləri var ki, sırf o uşaqlarda olur, bir neçəsi isə böyüklərdə olur. Ən çox uşaqlarda qurd növləri vardır ki, enterobioz qurdları ümumiyyətcə uşaqlarda yarana bilir, böyüklərdə də olur. Yəni, ailədə bir nəfərdə qurd olarsa, digər ailə üzvlərində də ola bilir. Böyüklərdə də yaranan qurdlar vardır ki, bu da orqanizmə müxtəlif narahatçılıqlar törədə bilir. Neçə yaşından uşaqlarda qurd xəstəlikləri aşkarlamağa başlayır? Ümumiyyətcə, 1 yaşından, 3 yaşından sonra 3-18 yaş arası daha geniş yayılır. 1 yaşından sonra uşaqlarda qurd xəstəliyinin yaranma müddəti daha tez ola bilir yəni. Yəni, belə deyək də, hansı ki uşağın o ana südündən kəsilmə müddəti var, ondan sonra yoxsa ana südü qəbul edən zamanda ola bilər körpə uşaqlarda rast gəlməsi? Uşaqlar ana südündən kəsiləndə daha tez yoluxa bilirlər. Hətta yeriməyə başlayan da, iməkləməyə başlayan dövrdə də uşaqlar qurdlara yoluxması daha tez bir vaxtda yarana bilir. Çünki daha çox döşəməklə, belə deyək ki, təmasda olurlar, yerə nə düşdüsə onu götürüb ağızlarına qoyurlar və nəticə etibarilə də belə olur. Bəs bunların müalicə, belə deyək də, prosesində nə zamanla başlamaq lazımdır? Həkim, necə bilmək olar ki, ümumiyyətlə, məsələn, deyək ki, bir ana bilmədi ki, övladında qurd var və bunun müalicəsinə başlamalıdır. Elə qurd var ki, nəcisdə görünür, elələr də var ki, görünmür təbii ki. Necə bilməlidir bunları? Qurdlar əsasən qanda da görünür, nəcis vasitəsindən də yoxlana bilir. Ana uşaqlarda olan ağız suyunun axmasından, dişlərinin bir-birinə sürtməsindən, hətta yuxunu gecə yatan zaman narahatçılıqlarından onu bilməyi mümkündür. Yəni, valideynlər bunu müşahidə edə bilərlər. Bu halda da qurdların yaranmasına, yəni onlar şübhələndikdə həkimə müraciət edib, analiz, bizim klinikamızda laborator analizlərimiz var ki, bu zamanda laboratoriya vasitəsilə mümkündür qurdların dəqiqləşdirilməsini və aşkarlanmasını bəli. Hörmətli tamaşaçılar, mən istəyirəm ki, sizə Maya xanımın əlaqə nömrələrini çatdırım. 055-824-84-24, 070-898-03-40 və 012-449-63-34 sayılı telefon nömrələri vasitəsilə Maya xanımla əlaqə saxlaya bilərsiniz və bir şey də qeyd edəyim ki, Maya xanım təbii üsullarla müalicə həkimidir, hansı ki son illər bir çox insanlar artıq bu üsullarla müalicəyə belə deyək ki, üst tuturlar nəyə görə? Çünki dərmanlar, belə deyək də, bir orqanizmi yaxşı eləyəndə o birisini də vurub sıradan çıxardır. Ona görə də, bəli, hər birimiz çalışırıq ki, otlarla, təbii üsullarla müalicəyə üstünlük verək. Mən istəyirəm ki, həkim liamliya qurdu haqqında danışaq. Çünki əhali arasında çox geniş yayılıb və nə kimi fəsadları var, bu necə təsir eləyir insan orqanizminə, necə bilmək olur burada da, amma ağız suyunun axması, dişləri, qıcama, yoxsa başqa faktorlar var? Liamliya qurdu çox geniş yayılmışdır. Əhalini narahat edən liamliya qurdu hal-hazırda xəstələrin müxtəlif narahatçılıqlar törədir. Nə bilək, intestinalis kimi tanıdığımız giardiya liamliya, giardiya cinsinə aid edilmişdir. İki morfoloji formada olur. Sista və trafazoid formasında. Liamliya qurdu xəstələrdə olan zaman narahatçılıqlar törədir ki, bəzi şəxslərdə liamliyalar 12 barmaq və acı bağırsaqların epidel qirşasında intensiv çoxalması mülayim iltihablı əlamətlər törədir və nəticədə də bağırsaqların zədələnməsinə gətirib çıxardır. Hətta liamliya qurdu olan zaman həzm prosesinin pozulması,
iştahının azalması, beden çəkisinin azalması, ağız qoxusunun olması, qeyirmə, narahatçılıqlar, allergik fəsadlar belə törədir. Yəni, hətta ləbliyə qurdu olan zaman dəri səpkilərinin olması, qaşınmalar, hətta ürək bulanma, qusma halları da müşahidə edilir ki, xəstədə. Həmçinin xəstələrdə baş ağrısı, baş gicəllənməsi, yuxusuzluq, əsəbləşmə halları da ləbliyə qurdu olduğu zaman müşahidə edilə bilir. Bu da xəstələri narahat edir ki, bu zamanda xəstələr burada müxtəlif narahatçılıqlarla üzləşə bilirlər. Müəyyən xəstəlikləri var ki, bunların belə deyək ki, aradan qaldırılması üçün bir neçə mərhələli şəkildə müalicə üsulları var, müalicə aparılır. Bu qurdların belə deyək ki, insan orqanizmindən xaric olunması üçün yenə də mi bir neçə mərhələ lazımdır, yoxsa belə deyək də qurdun orqanizmə düşdüyü müddətdən hesablanır ki, bu tez və yaxud da ki, gec olur müalicəsi? Ümumiyyətcə, qurd aşkarlanmasını 18 yaşına qədər uşaqlar bayaq da qeyd elədim. İldə bir dəfə valideynlər diqqətli olmalıdırlar ki, uşaqları 18 yaşına qədər ildə bir dəfə yoxlatdırmalıdırlar. Bu zaman burada qurd aşkarlanarsa, onda bu müalicələri aparmaq mütləqdir. Yəni, bu zaman müalicələri aparmaq lazımdır ki, xəstələrdə hansısa başqa bir narahatçılıqlar törətməsin. Yəni, başqa fəsadlar verməsin. Başqa fəsadlar verməsin. Həkim, ödün yuyulmasının həkim rolu var bu belə deyək ki, qurdlarda, liamilyalarda. Ümumiyyətcə, bayaq dediyim qaydada ləmbilə qurdu öd yolunda olur, selikli formada. Bu öd yolunda olan zaman ödün yuğulması, hətta bəzi xəstələrin ödündə qatılaşma, qalınlaşma olur. Bu da xəstələri narahat edir. Xəstələrin ağzında acılıq olur, qeyirmə olur, həzm prosesi pozulur, patoloji dəyişikliklər yaranır xəstələrdə. Bu zamanda ödün yuğulması çox gözəl effekt verir. Ödün yuğulmasını mən təbii üsullarla aparırım. Öz müalicələrimdə ödün yuğulması prosesi çox effektli, qurdun təmizlənməsində belə çox əlverişli olur. Öd yuğulması bizim tərəfimizdən zondsuz, ağrısız üsullarla aparılır. Bir daha hörmətli tamaşaçılar xatırladım ki, həkimimiz Nardin klinikasında çalışır və təbii üsullarla müalicə həkimidir. Və həkim siz ödün yuğulmasından danışdıqsa, burada eyni zamanda başqa belə deyək ki, müalicə üsulları da var. Təbii ki, təbii bitkilardan hazırlanmış dərman preparatları da verirsiniz siz sizə müraciət edən pasientlərinizə, yoxsa təkcə bu qurddan elə ödün yuğulması ilə can qurtarmaq mümkündür? Yox, ödün yuğulması bizdə öd yuğulması bir gün ərzində bir gün əvvəlcə pəhri saxlamalıdır xəstə, sonra bir gün ərzində biz ödün yuğulmasını aparırıq. Ondan sonra xəstələrə müxtəlif təbii bitki dəmləmələri təklif eləyirik ki, bu da xəstələrdə olan yəni müalicə funksiyasını yerinə yetirir. Xəstələri yəni müxtəlif təbii bitkilərdən, təbii bitki dərman preparatlarından veririk ki, bitki tərkibli dərmanlardan. Yəni biz onu təklif edib veririk xəstələrə. Aha, çox gözəl. Nordin klinikası. Aha, həkim, siz bayaq söylədiniz ki, insanların əlində, üzündə səpkilər, qaşınmalar, hətta müəyyən, belə deyək ki, qurd növündən asılı olaraq gözlərdə çox böyük şişkinlik, üz nahiyəsində çox böyük şişkinlik əmələ gəlir. Bax, bu ilə bağlı istəyirəm ki, məlumat verəsiniz. Bəli, qurdlar olan zaman, əsasən də ləmbliyə qurdu olan zaman dəri səpkiləri, dəri qaşınmaları, üzdə səpkilər olur, civzələr olur, hətta kiprikləri tökülür xəstələrin, qaşları tökülür, saçlarında tökülmələr yaranır. Bu zamanda biz burada bütün laborator müayinələr aparırıq və o zamanda müalicələri doğru düzgün aparırıq. Aha, çox gözəl. Elə bir belə deyək ki, xəstələr olubmu ki, pasientləriniz olubmu ki, gəliblər sizin yanınıza və deyirlər ki, biz bir neçə belə deyək ki, müddətdir kosmetoloji müayinələrdən keçirik. Güya müalicə alırıq, amma təbii ki, bəzən biz səbəbi bilmədən müalicələrə və özümüzün həkimimiz oluruq da, belə deyək ki, müalicə üsulları seçirik və çox sonda əksinə daha pis, belə deyək, fəsadlar verirlər. Bəli, xəstələrdə belə hallar çox olur. Bəzən xəstələrin dərisində səpkilər olur, dəridə tünd rəngli ləkələr olur, hətta dəridə bu yaralar olur ki, bəzi xəstələr bunları da üzdən müalicə özləri siz dediyiniz qaydada müalicə
aparırlar. O zaman da burada daxili müalicə ilə xarici müalicə birlikdə getməlidir. Hı-hı. Daxildə gedən müalicələr zamanı bu dəri problemlərindən, dəri qaşınmalarından, dərizdə olan bu səpkilərdən Hı-hı. xəstələr azad ola bilirlər. Çünki burada xarici və daxili müalicə bir yerdə getməyi daha önəmlidir. Hı-hı. İndi biz belə deyək də, bizi izləyən tamaşaçılarımıza sadəcə istəyirəm ki, siz səslənəsiniz burada. Hı-hı. Ən düzgününü söyləyəsiniz ki, əgər dəridə qaşınmalar, səpkilər, üz nahiyəsində müəyyən belə deyək ki, ləkələr varsa, sizin müalicənizlə paralel olaraq kosmetoloji müalicə də lazımdır, yoxsa yox? Bizim klinikamızda kosmetoloji müalicələri də biz aparırıq. Aha. Yəni klinikamızda bunlar da mümkündür. Əgər xəstələrin üzündə, bədənində hansısa bir nahiyədə, hansısa bir narahatçılıqlar, səpkilər, bayaq dediyim qaydada tünd ləkələr, civzələr, hansısa bir narahatçılıqlar varsa, onlar da bizim klinikamızda aparır və daxili orqanlarda olan qurd xəstəliklərinlə bağlı, hansısa bir narahatçılıqlarla bağlı olan müalicələri də biz birlikdə apara bilirik. Bəli. Bir daha xatırladım, hörmətli tamaşaçılar, Maya xanımın telefon nömrələrini sizə 055-824-84-24, 070-898-03-40, 012-449-63-34 Nordin klinikası əlaqə saxlaya bilərsiniz. Həkim, bir çox hallarda biz həmişə xəstəliyi gecikdiririk. Bir çox hallarda desəm, adətən elə bu həmişə olur. Nəyə görə? Çünki bugün gedərik həkimə, sabah gedərik və bir çox hallarda da təbii ki, utanırıq həkimə müraciət eləməkdə. Nəyə görə? Çünki müəyyən xəstəliyimiz var ki, istəyirik bunu heç kim bilməsin. Eyni zamanda da bu qurdlara da aiddir. Müəyyən insanlar var ki, gəlib həkimə mənim qurdum var deyə və yaxud da ki, varmı deyə yoxlanmaq istəmirlər. Utanırlar. Bax, bu məqama istəyirəm ki, bir balaca aydınlıq gətirəsiniz. Bəli, düz buyurursunuz. Bəzi xəstələr var ki, qurd xəstəliyini evdə özləri aşkarlıya, yəni görə bilirlər, bəzi xəstələr bunu görürlər, həkimə və yaxud müraciət etməyə utanırlar. Bəzi xəstələr var ki, uzun müddətli bir ay ərzində uşaqlara qurd dərmanı verirlər. Hətta görürsünüz ki, bir gündə bir neçə dəfə qurd dərmanı verirlər uşaqlara və yaxud üç gündən bir həkim tez-tez biz bu uşağı imalə etdik deyirlər. Bu hallar olmaz. Qurd dərmanları qaraciyərə hədsiz çox verilən zaman zərərlidir. Başqa orqanları da zədələyə bilir. Bu halda yəni həkimə müraciət etmək mütləqdir. Çünki evdə olunan müalicələr, öz başına aparılan müalicələr hansısa bir fəsadlara gətirib çıxarda bilər. Biz danışarıq bu evdə insanların apardığı müalicə metodundan. İndi isə qısaca reklamlara ayrılacaq. Reklamlardan sonra yenə burada olacaq. Bərabərliyimiz davam edir. Hörmətli tamaşaçılar, bir daha nəzərinizə çatdırıram ki, sizin səhhətin bugünkü qonağı Azərbaycan Tibb Universitetinin dissertantı Nordin Klinikasının həkim parazitoloqu Maya xanım Rüstəmovadır. Həkim, biz artıq belə deyək də ikinci hissəyə keçid aldıq və tamaşaçılarımıza xatırlatmaq istəyirəm. Təbii ki, bizə yeni qoşulan tamaşaçılardan gedir söhbət. Xatırlatmaq istəyirəm ki, bugün biz qurd xəstəliklərindən, mədə, qaraciyər, öd bağırsaq xəstəliklərindən danışırıq. Bu işdə isə təbii ki, bizim peşəkar həkimimiz Maya xanım bizə ən yaxşı yardımçıdır. Maya xanım, biz danışdıq, bayaq qeyd elədik ki, evdə müəyyən müalicə üsulları var. Təkcə qurdlar deyil, bir çox belə deyək, xəstəliklərin müalicə üsullarını biz evdə özümüz, öz bildiyimiz kimi və yaxud da ki, kənardan eşitdiyimiz kimi eləyirik. Bax, məsələn, bir ana evdə övladı üçün qurd xəstəliyinin müalicəsinə aparırsa, öz bildiyi kimi və yaxud da ki, maraqlandığı kimi, sonda daha başqa hansı fəsadlar verə bilər bu, belə deyək, də həmin uşağa. Burada belədir ki, ailədə, yəni ana öz bildiyi kimi müalicəni apardığı zaman orada uşaqda başqa fəsadlar yarana bilər. Uşaqlarda bir də görürsünüz ki, qarın daxili sancıları olur. Uşaqlar gecə yatan zaman sancı bəzən görürsünüz ki, ani formada gəlir və tez bir anda da keçir. Bu halda onların yəni həkimə müraciət etmədən birbaşa müalicə etmələri o qədər də düzgün hal deyil. Yəni.
Qurtların növündən asılı olaraq insan orqanizminə təsir etmə mexanizmi var təbii ki. Müəyyən qurtlar var ki, qaraciyəri sıradan çıxardır. Müəyyən qurtlar var ki, bağırsaqda öz funksiyasını yerinə yetirir, öz işini görür. Bax, bu ilə bağlı istəyirəm danışaq. Bu haqda, bu mədə bağırsağa, yəni daxili orqanlardan danışdıqda, mədə bağırsağa ən çox təsir edən qurtlardan biri də trixosefalyoz qurdudur, yəni tük baş qurdudur. Trixosefalyoz qurdu yoğun bağırsağın kör bağırsaq hissəsində yerləşir və selikli qişaya tükə oxşar başını sancaraq yaşayır. Bu zamanda bu element bağırsaqda olduqda iltihabın törənməsinə gətirib çıxardır. İltihabın törənməsi zamanı da xəstələrdə ishal və qəbizlikdə də özünü göstərir. Bəzən qurtlar olan zaman xəstələr bunu müşahidə etmirlər. Hətta bunu belə baxmadan belə qəbizlik üçün müxtəlif müalicə növlərindən istifadə edirlər ki, bu bizdə qəbizlik yaranır deyə. Ancaq burada trixosefalyoz qurdunun olub orada qəbizlik yaratır. Ümumiyyətcə qurtlar qəbizlik yaratmasını, bütün növ qurtların, yəni mümkündür. Bəli, belə, yəni, yaradırlar. Qurtlar. Bu cür yaranma ehtimalı var. Bu zaman uşaqlarda bu trixosefalyoz qurdu olan zaman uşaqlarda dərinin rəngi tündləşir, rəngi solğunlaşır. Hətta uşaqlarda çəkisi azalır, yaşıtlarından geri qalır. Uşaqlar adətən alçaq boylu olurlar bu növ qurtlar olan zaman. Hətta tez-tez xəstələnirlər. Allergik fəsadlar da olur uşaqlarda. Bəzən uşaqlarda allergik fəsadlar olur ki, uşaqlar uzun müddətdir quru öskürəklə öskürürlər. Bu zaman xəstələrə uzun müddətdir öskürək dərmanları valideynlər yəni evdə verirlər, özləri bəli, verirlər. Bu halda burada qurdun olmasını belə unudurlar. Ümumiyyətcə, belə hallarda lazımdır ki, müayinə etmək, qurdu aşkarlamaq və bu zamanda qurdun müalicəsini aparmaq daha məqsədə uyğundur. Və həkimsiz indi bir neçə xəstəlik sadaladınız. Çox təəssüf ki, bizdə ümumiyyətlə qurd varmı, yoxmu orqanizmdə bunu yoxlamaq ən son etapa keçir. Əslində, hansı ki, bunu eləmək məncə elə birinci etapdan lazımdır, amma çox ən son etapa keçir. Belə deyək, həkimi düzgün seçmirik, müraciəti düzgün eləmirik, yoxsa nəyə görə indi qəbizlik varsa dərhal biz çalışırıq, dərmanlar qəbul eləyək ki, qəbizlik aradan qalxsın və yaxud mədə ağrıyırsa mədənin ağrısını aradan qaldıraq və bu ilə bağlı da bir qısaca məlumat verin. Ümumiyyətcə, orqanizmdə qurtların çox böyük fəsadları vardır ki, bu da orqanizmdə müxtəlif xəstəlikləri yaradır. Yəni, bir çox xəstəliklərin yaranmasına qurtlar yəni törədir. Bir çox xəstəliklərin yaranmasına qurtlar törədir. Yəni, bu zamanda burada qurdun aşkarlanması daha məqsədə uyğundur ki, bu da xəstələrdə bir növ xəstəliklərin aradan qalxmasına gətirib çıxarda bilər. İnsan orqanizmində eyni zamanda bir neçə qurdun olması mümkündürmü? Bəli, mümkündür. Bir neçə qurdun orqanizmdə, yəni bizim ən çox tanıdığımız enterobioz dediyimiz biz quyruqlar insan orqanizmində daha tez-tez yaranır. Yəni, ən çox uşaqlarda yaranır. Bayaq qeyd etdiyim kimi bu ailədə bir nəfər də olarsa digər ailə üzvlərində də olur. Hətta bu qurd insanın nazik bağırsağın aşağı və bütün yoğun bağırsağında yerləşir. Bu qurd bağırsaqda 3-4 həftə yaşayır və sonra düz bağırsağa, bağırsağın aşağı hissəsinə enirlər. Bu da xəstələri gecə yatan zaman narahatçılıq edir, əsəbləri qıcıqlandırır, xəstələrdə diş qıcanmalarının yaranmasına gətirib çıxardır. Müxtəlif yəni narahatçılıqlar törədir ki, xəstədə bu yuxusuzluq çox vaxt şikayətlənirlər. Hətta uşaqlarda bu xəstələri hətta uşaqlarda belə narahatçılıqlar törədir bu enterobioz biz quyruq dediyimiz qurdlar. Yəni bir neçə belə deyək də dəqiqədə biz söhbət edirik və artıq bir neçə dəfə vurğulamısınız ki, əgər ailədə üzvün birində belə deyək qurd varsa, digərlərdə mütləq müayinə olunmalıdır, müalicə olunmalıdır. Çünki bir nəfərdə varsa, digərlərinə də belə deyək də keçə bilir. Bizdə Azərbaycanda çox az ailələrdə rast gəlmək olar ki, uşaqların stəkanı, fincanı ayrı olsun, böyüklərin qabı, qaşıqları ayrı olsun. Deməli, əgər siz müraciət edirsinizsə, doğrudan da mı bütün ailə gəlir müayinədən keçir, yoxsa bir üzvü gəlir keçir, siz ümumi bir müayinə tərtib edirsiniz və digərlərdə həmin üsulla müalicə alır?
Əgər bayaq dediyim kimi enterobioz, trixocefaloz qurdları olarsa, bu zaman ailə üzvlərinin hər birinin müayinədən keçməyi məsləhətlidir. Elə qurdlar var ki, keçici deyil, yəni qurdlar müxtəlifdir. Növündən asılı olaraq. Yəni müxtəlif növ qurdlar var ki, bu da keçməyə də bilir. Ailədə 5 nəfər varsa, bu ailədə 1 nəfər də bu qurd aşkarlanırsa, o birisi ailə üzvlərində olmaya da bilər. Ancaq enterobioz, trixocefaloz dediyimiz qurdlar ailədə bütün ailə üzvlərində, əgər bir nəfər aşkarlanırsa, bütün ailə üzvlərində olur. Bu, belə deyək də, eyni boşqabdan, çəngəldən, bıçaqdan istifadə etmək nəticəsində olur, yoxsa burada başqa faktorlar var? Yeni qaydalarla əlaqəli keçmə nəticəsində olur, hətta paltarların bir yerdə yuluma nəticəsində də yarana bilir. Yəni, uşaqların bir yerdə yatması olan zamanda bu hallarda da yarana bilir. Qurdlar əsasən göyərtilər, meyvələr və hətta çirkli əllər vasitəsilə yaranır. Hətta görürsünüz ki, uşaqlar saqqızdan çox istifadə edirlər, əllərində saqqız oynadırlar, ruçkanı, yəni qələmi bir də görsə ağızlarında oynadırlar. Bu zaman da qurdların yaranması daha tez-tez müşahidə olunur. Profilaktik tədbirlərindən danışaq o zaman. Nə eləmək lazımdır ki, belə deyək ki, qurdlar bizdən, biz də qurdlardan haradasa bir balaca kənar gəzə bilək? Əlbəttə ki, profilaktik cəhətdən paltarların təmiz olunması, yəni tez-tez dəyişilməsi alt paltarlarının uşaqlarda daha uyğundur. Hətta burada gigiyenik qaydalara riayət etmək qurdlardan azad olmaq üçün də indiki, bugünkü günü uşaqlar, yəni ki, müxtəlif qida rejimlərindən ətrafda qidalanırlar və bu zamanda qurdlar yaranmasına bu zamanda qurdlar yaranmasın deyə, ona görə də diqqətli olmalıdırlar valideynlər. Demək, belə başa düşdüm ki, yarı çiğ, yarı bişmiş hazırlanan qidalar da insan orqanizmində qurdun yaranmasına səbəb olan faktorlardır. Bəli, bir də görürsünüz ki, bişməmiş çiğ ətdən daha çox qurdun yaranması ehtimalı olur. Aha, yuyulmamış meyvələr, çiğ ət və yaxud da ki, çirkili əllər, bəli. Göyərtini görürsünüz, bəzən nə qədər yuyursan, amma yiyəndə görürsünüz ki, yenə də bir qum xırçıldayır insanın ağzında. Bunun özü də bilirəm ki, yəni torpaqda bilavasitə qurdun yaranmasına səbəb olan faktorlardır. Mən istəyirəm ki, həkim, belə qurdlardan danışdıq, indi keçək, çünki siz belə deyək də çox sahəlidir, çox profillidir işiniz, mədə bağırsaq, ümumiyyətlə qaraciyər xəstəlikləri və təbii üsullarla müalicə həkimisiniz, hansı ki, bu indiki zamanda çox önəmlidir, hər kəs istəyir sağlam olsun və yenə deyirəm, bəzən qəbul etdiyimiz dərmanlar o qədər də effektli olmur, ona görə də hər birimiz çalışırıq ki, təbii üsullarla müalicəyə üst tutaq. Qurd xəstəliklərində təbii üsullarla müalicənin effekti nə qədərdir? Bu barədə danışaq. Təbii üsullarla aparılan müalicələrdə bayaq qeyd etdiyim kimi valideynə bir də görürsə uzun müddətdir. Bir neçə dəfə uşaqlara ki, qurd dərmanı verirlər, bu zaman qaraciyərə zədəliyir, ziyan verir deyə biz burada təbii üsullarla müalicə aparırıq. Mənim müalicələrimdə apardığım təbii üsullarla apardığım müalicələrdə, yəni qaraciyəri zədələmədən, mədə bağırsağı narahatçılıq toxundurmadan, heç bir zərər vermədən təbii dərman bitkilərindən istifadə edib bu müalicələri biz qurd xəstəlikləri üzrə, qaraciyər xəstəlikləri üzrə, öd xəstəlikləri üzrə və mədə bağırsaq xəstəlikləri üzrə aparıram. Aha, çox gözəl. Bir daha tamaşaçıların nəzərinə çatdırım ki, həkimimiz Maya xanımla 055-824-84-24, 070-898-03-40 və 012-449-63-34 sayılı telefon nömrələri vasitəsilə əlaqə saxlaya bilərsiniz və siz də, belə deyək ki, qurd xəstəliklərdən əziyyət çəkirsinizsə, ümumiyyətlə, orqanizminizin, təbii ki, bizim həkimimizə aid olan hissəsi mədə bağırsa, qaraciyər, öd kisəsi sizin rahat edirsə, mütləq Maya xanımla əlaqə saxlayın və Nordin klinikasına müraciət edin. Həkim, indi danışaq daha çox belə deyək də yayılan mədə xəstəlikləri haqqında, hansı ki, təbii ki, sizə aiddirsə, o hissəsindən danışacaq. İndi hal-hazırda daha çox hansı mədə xəstəliklərinə rast gəlinir və insanları daha çox nələr narahat edir? Hal-hazırda mədə xəstəliklərindən ən çox narahat olan qastrit olur xəstələrdə. Bir də görürsünüz ki, xəstələrdə qəbizlik yaranır, ishal
problemləri yaranır. Bu zaman bizim klinikamızda, bizim tərəfimizdə mədə bağırsaq müalicələri təbii üsullarla, təbii müalicələrlə aradan qaldırılır. Aha, çox gözəl və bu qastritin də yaranması üçün təbii ki, siz müəyyən bir pəhriz də yəqin təqdim edirsiniz bizim tamaşaçılarımız üçün ki, hansı qidaları yemək olmaz. Və mədə xəstəlikləri zamanı hökmən pəhriz saxlanılmalıdır. İstəyir eroziyalarda, istəyir qastritdə, istəyir mədə bağırsaq xəstəliklərində burada hökmən həzm prosesinin pozulur, xəstələrdə müxtəlif narahatçılıqlar yaranır. Ona görə burada hökmən, yəni pəhriz saxlanmaq önəmlidir. Bir də ödün qatlaşmasından istəyirəm danışaq, çünki bir çox hallarda bu belə deyək ki, köplə narahat eləyir bizim bir çox xəstələrimizi. Ona görə də istəyirəm bu barədə danışaq. Ödün qatlaşmasına səbəb olan faktorlar hansıdır? Ödün qatılaşması, qalınlaşması olur ki, bu zamanda xəstələr bəzi haldan köp olur, düz vurğuladız. Yəni, köp olur, xəstələrdə bir də görsüz qəyirmə olur, xəstələrin ağızında qoxu olur, ağız qoxusundan şikayətlənirlər, hətta ağız acılığı olur. Bu zamanda burada ödün yuğulması, bayaq vurğuladığımız proses çox önəmli, çox gözəl aparılır ki, bu da xəstələr burada ödün qatılaşmasından, qalınlaşmasından, öddə olan bəzi narahatlarından, rahatçılıqlardan da azad olurlar. Ödün yuyulmasını neçə aydan bir aparmaq mümkündür həkim? Ödün yuyulması, yəni ildə bir dəfə aparmaq, iki ildə bir dəfə aparmaq daha yaxşı, önəmlidir. Bu zaman xəstə toksinlərdən, yəni bədəndə olan toksinlərdən təmizlənir. Mədə bağırsaqda daşlaşma olur, hansısa bir narahatçılıqlar olur. O zaman da xəstələrə həm mədə bağırsaq problemlərində daha gözəl effekt verir ödün yuyulması. Həm dəri səpkilərinin, dəri qaşınmalarında ödün yuyulması prosesi çox effektli, önəmli rol oynayır. Çünki mədə bağırsaqda hansısa bir narahatçılığın olması, hansısa bir problemin olması, bu zaman xəstəliyin olması dəri səpkilərinin, dəri qaşınmaları ilə nəticələnə bilir. Ödün yuyulması prosesi də burada çox əlverişli olur. Bizim tərəfimizdən zondsuz, ağrısız üsul aparırıq ödün yuyulmasını. Burada yəqin ki, bir maye qəbul olunur içəriyə, yoxsa necə aparılır ödün yuyulması? Bitki dəmləmələrindən, təbii bitki dəmləmələrindən biz istifadə edirik xəstələr üçün. Bu zamanda xəstələr burada ödün yuyulmasından daha effektli nəticələnə bilirlər. Ola bilsin ki, həkim kimsə belə deyək də, nə ödündən şikayətçidir, nə mədəsindən, nə bağırsağından, amma istəyir ki, ödünü yuduzdursun, sizin dediyiniz kimi, o belə deyək də, orqanizmdə şulaqlardan azad olsun, bir orqanizmi başdan ayağa təmizlənsin, mümkündür mü sağlam adamda bunu aparmaq? Bəli, əlbəttə ki, bu daha gözəl nəticə verir, çünki burada orqanizmdə, bayaq dediyim kimi, orqanizm toksinlərdən, hansısa bir narahatçılıqlardan, hətta ödün yuyulması allergik reaksiyalarda belə çox faydalıdır, çox effektlidir. Çox gözəl və mən bu arada təbii ki, bir daha tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm. Bizim həkimimiz Azərbaycan Tibb Universitetinin disertantıdır, Nording Klinikanın həkim parazitoloqu Maya xanım Rüstəmovadır. Hörmətli tamaşaçılar, bir neçə dəqiqədən sonra Maya xanımın əlaqə telefonlarını bir daha xatırladacağım sizə. Amma indi isə qısaca reklamlara keçid almağın vaxtıdır. Reklamlardan sonra mütləq bizi izləyin. Bərabərliyimiz davam edir, hörmətli tamaşaçılar və mən istəyirəm ki, bizim həkimimizin telefon nömrələrini sizin nəzərinizə çatdırım. 055-824-84-24, 070-898-03-40 və şəhər telefonlarından 012-449-63-34 sayılı telefon nömrəsi vasitəsilə Maya xanımla əlaqə saxlaya bilərsiniz. Sizin narahat edən problemlərlə bağlı, təbii ki, Maya xanım hər zaman sizin xidmətinizdədir. Ümumiyyətlə, həkim hər zaman peşəkar həkimlər çalışırlar ki, daha çox pasiyentlərinə ünsiyyətdə olsunlar. Həkimin belə deyək də, iynə dərman yazmaqdan ümdə ən belə deyək ki, lazımlı vəzifəsi odur ki, həkim xəstədə inam yarada bilsin ki, sən sağalacaqsan və hər şey yaxşı olacaq. Və mən bilirəm ki, bizim xanımlarımız gözəlliklərinə çox yer ayrırlar. Ona görə də həddindən artıq çox kosmetoloji xidmətlərdən istifadə edirlər. Gözəl olsun, yaxşıları belə deyək ki, özünü bir özə verməsin və bilirəm ki, sizin Nording Klinikada bu xidmətlər də göstərilir.
biliriz və siz aparırsınız təbii ki o kosmetoloji xidmətləri. İstəyirəm bu barədə tamaşaçılara məlumat verək. Bəli, bayaq qurd xəstəliklərindən danışdıq. Biz burada kosmetoloji müalicələri də aparırıq ki, çünki dəridə olan səpkilər, dəridə olan ləkələr, dəridə olan bəzi narahatçılıqlar xanımlarımızı narahat edir. İstəyir, hər bir kəsdə narahatçılıq bu cür ola bilər. Bu zaman biz burada bayaq qeyd etdiyim kimi həm daxili, həm xarici, yəni kosmetoloji müalicələri də aparırıq ki, xəstələr həm dəri səpkilərindən, dəridə olan ləkələrdən azad ola bilsinlər. Hətta bizim müalicələrimizdə burada bu kosmetoloji müalicələri aparanda bizim klinikamızda mezalarımız da var. Yəni kosmetoloji mezalardan da istifadə olunur. Dəri üçün olan bütün müalicələr bizdə aparılır yəni bizim tərəfimizdən. Aha. Təbii yəni təbii üsullarla. Çox gözəl. Mən istəyirəm ki, askarida qurdları haqqında da məlumat verək tamaşaçılarımıza. Yəni belə deyək ki, askarida da ən çox rast gəlinən qurd növlərindən də. Ona görə istəyirəm ki, bir daha biz tamaşaçılarımıza məlumat verək ki, bu qurd necə qurddur, insan orqanizmində hansı fəsadları törədir və özünü necə biruzə verir? Askarida qurdu insan orqanizmində müxtəlif narahatçılıqlar törədir. Erkəkli, dişili olur. Bu qurd orqanizmdə, yəni mədə bağırsaq daha çox biruzə verir özünü. Hətta quru öskürək yaranma ehtimalını da gətirib çıxardır xəstələrdə. Uzun müddətli xəstələrdə öskürək yaranır. Bir də görürsünüz ki, xəstələr askarida qurdu olan zaman nə qədər yaxşı yesələr də deyirlər ki, biz çox yeyirik, heç kökəlmirik. Hətta çəkinin azalmasına gətirib çıxardır. Bəzi xəstələrdə, yəni qurdlar olan zaman iştahanın azalmasına gətirib çıxardır. Mən öz müalicələrimi apardığım zaman təbii üsullarla aparıram. Bu təbii üsullarla apardığım müalicələrdə xəstələr qurdların tökülməsini özləri də görə bilirlər. Yəni, mənim apardığım müalicələrdə qurdun təmizlənməsini orqanizmdən xəstələr özləri də müşahidə eləyə bilirlər. Eləyirlər, bəli. Bəli. Bu çox gözəldir ki, yəni belə deyək də, gözlə görünəndə insan daha əmin olur ki, artıq orqanizmi təmizdir və canı qıtardı, belə deyək ki, artıq sağlam həyata başlaya bilərlər. Ola bilərmi ki, bir insanda qurd müalicəsi aparırsınız həkim, ondan sonra belə deyək, heç üstündən bir il, 6 ay keçməmiş, yenidən hansısa bir qurd növü aşkarlanır və başlayırsınız bunun müalicəsini aparmağa? Bəli, insan orqanizmində qurdlar bugün təmizləndisə, bir müddət sonra yenə yarana bilər. Heç kim deyə bilməz ki, bugünkü günü, yəni bizim bugünkü qidalarımıza uyğun olaraq, gigiyenik qaydalara uyğun olaraq təkrar qurd yarana bilər uzun bir müddət sonra. Ümumiyyətcə, qurd, askarida qurdu haqqında bayaq vurguladınız. Askarida qurdu mədə bağırsaqda müxtəlif patoloji pozulmalar törədir. Bu zamanda xəstələrdə saç tökülmələr yaranır. Saçın tökülməsi, yəni bayaq kosmetoloji müalicələrdən danışdıq. Ona görə təkrar bunu vurguluyuram ki, bizim klinikamızda da saçın tökülməsi üzrə müalicələrimiz var, mezalarımız var, təbii üsullarla müalicələrimiz var. Kiprikdə, qaşda, saçda olan askarida qurdu, yəni tökülmələri yarada bilir. Çünki burada mədə bağırsaq pozulmaları yaranır ki, bu da xəstələri narahat edir. Bu zamanda bizim klinikamızda saçın müalicəsini həm təbii üsullarla, həm də müxtəlif yəni dərman preparatlarına da xəstələrin istəyindən asılıdır, yəni apara bilirik. Qurd müalicəsində də pəhriz tətbiq edirsinizmi həkim? Qurd müalicəsində də bəli, pəhrizlərin tətbiq olunması önəmlidir. Bəzi xəstələrin dərilərində səpkilər olur, qaşınmalar olur qurdu olan zaman. Bu zaman biz onlara pəhrizlərin, yəni acı, istiotlu nəsə yeməyi qadağa edirik ki, bu zaman düzdür, istiotlu yemək qurd qovucu təsiri var. Hədsiz çox istiotlu yemək, bir də görürsünüz xəstələr qurd qovucudur deyə çox istifadə edirlər acı qidalardan. Bu zaman ödü problemini artıra bilir, ödü böyüdüməsinə yəni gətirib çıxarda bilir, ödün qatılaşmasını, qalınlaşma, yəni normal yemək daha uyğundur. Burada ödün yoğulmasından bayaq dediyimiz kimi azad olanda hədsiz çox acı yəni istifadə etməkləri düzgün deyil, düzdür. Acı yemək qurd qovucu təsirə malikdir. Ancaq dəri səpkilərinin, dəri problemlərinin baş qaldırmasına daha tez səbəb olur, bəli.
Aha, çox gözəl. Necə deyirlər, deyir, bir incə saflığı varsa da suda artıq içiləndə dərd verir o da. Ümumiyyətlə, bütün qidaları nə yediyimizdən asılı olmayaraq, hər bir qidanı öz qədərində qəbul eləmək lazımdır ki, sonradan müəyyən fəsadlara gətirib çıxarmasın. Bəzən həkimlər söylüyürlər ki, məsəl üçün, bu nəcisdən analiz götürəndə ki, qurdun özünü görmək olarsa da, onun qoyduğu yumurtanı bəzən görmək olmur və yaxud da yumurtanı görmək olursa, sonradan belə deyək, bağırsağın yuxarı tərəfində olan qurdları aşkarlamaq olmur. Bu ilə bağlı istəyirəm ki, bir belə deyək ki, bunun ilk baxışdan təyin eləmək olurmu qurdu var, yoxsa bir neçə mərhələlərdə aparılır bu? Bəzi qurdlar var ki, bəli, nəcisdə görülmür. Çünki çox üzr istəyirəm, həkim. Bəzən burada çox belə təzadlı fikirlər yaranır. Bəzən həkimlər var, deyir ki, qurdu heç vaxtı qanda müəyyən eləmək mümkün deyil. Bəzi həkimlər isə qan analizi götürür təyin eləmək üçün. Ona görə istəyirəm ki, bir peşəkar kimi siz də fikrinizi deyəsiniz. Qan analizindən ləmbilə askarida qurdunun aşkarlanması daha uyğundur, daha gözəldir və burada qanda olan antitellər sayəsində onun aşkarlanması daha məqsədə uyğun olur. Hətta nəcisdə bəzi qurdlar olur ki, görünməyə bilir və qanda bunu aşkarlamaq daha uyğundur. Yəni. Çox gözəl. Mən istəyirəm ki, bir qədər vaxtımız var. Ona görə də bir balaca da belə deyək, söhbətimizi digər xəstəliklər üzərində quraq. İstəyirəm ki, qaraciyər xəstəliklərindən danışaq və yenə də bir daha siz zəhmət olmasa vurğulayın. Bağırsaqlarla bağlı insanlara həddindən artıq çox narahat eləyən bəzən oturaq həyat tərzi yaşayır bizim insanlar. Ona görə qəbizlikdən əziyyət çəkirlər, babasildən əziyyət çəkirlər və bu ilə bağlı təbii ki, yenə də söyləyirəm, sizin sahənizə aid olan nə bilgiləriniz varsa buradan ötürək tamaşaçılarımıza. Düz vurğulayırsınız. Bəzi insanlarda qəbizlik yaranır. Hətta müxtəlif mədə bağırsaq, qaraciyər xəstəlikləri olur ki, bu da xəstələri narahat edir. Bir də görürsünüz ki, evdə valideynlər bu qəbizlik olan zaman uşaqlarda da qəbizlik daha çox yaranır. Heç diqqət yetirmirlər. Bir də görürsünüz, bir həftə 10 gün ərzində uzun müddətdə uşaqlarda qəbizlik yəni davam edir, uzanır uzun müddət. Belə hallar olur. Bu zaman bir də görürsünüz valideynlər götürürlər bizim çoban yastığı dediyimiz bitki var. Aha. Bəzi bitkilərdən, nəinki ondan, bəzi bitkilərdən istifadə edirlər. Hər bitkini hər nə cür qaydada istifadə eləmək də düzgün olmaz. Deyil. Aha. Çoban yastığı bitkisinin özünün büzüşdürücü forması var ki, bu da xəstələrdə qəbizliyi bir də görürsünüz uşaqlara içizdirilir, daha da çox aldır yəni. Ona görə də bitkilərin tərkibini bilmədən, hər cür bitkidən, hər növ bitkidən istifadə etmək də düzgün deyil. Yəni, kör-körana qəbul eləmək olmaz bitkiləri. Bitkilərin, yəni, bilmək lazımdır ki, hansı bitkini istifadə edir. Bir də görürsünüz, valideynlər evdə müxək qurdqovucu təsirə malikdir. Çox gözəldir, yəni. Müxəkdən uşağa qurdqovucu dödəyə verir. Halbuki bu uşaqda qəbizlik var. Bu zaman qəbizliyi daha da artırırlar. Ona görə də bu narahatçılıqlar uşaqlarda daha çox biruzə verir. Bunun üçün həkimə müraciət etmələri daha məqsədə uyğundur. Bitkilərdən istifadə edən zaman bitkilərin tərkibini bilməkləri də daha gözəldir. Bir çox ailələrdə hal-hazırda görürsünüz ki, nanə bitkisindən, yarpızdan, ramaşqadan, müxəkdən dördünü, beşini bir yerə tökürlər. Halbuki bunların hər biri qəbizlik yaradan bir şeylərdir. Aha. Hamısını bir yerdə qarışdırırlar ki, bu bizim uşağımıza faydalıdır, çox yaxşı nəticə verir. Bir tərəfdən də qəbizlik yaratmağını, hansısa bir narahatçılıq olmağını belə düşünmürlər. Çünki biz bilirik ki, ishal olan zaman uşaqlarda deyirlər ki, nanə qaynadın verin içsin, nanə cövhər qaynadın verin içsin və qəbizli olan zaman bunu qaynadana təbii ki, sizin dediyiniz kimi başqa fəsada çıxır ortalığa. Buyurun. Bəli, olur. Düz buyurursunuz. İshal olan zaman bunu istifadə etmək yaxşıdır. Ancaq bir də görürsünüz, adi formada uşağın mədə bağırsağı normaldadır. Valideyn aşkarlayır ki, qurd var. Götürür yovşan çiçəyini, yəni ki, dəmləyib verirlər uşaqlara. Bu da uşaqlarda başqa narahatçılıqlar törədir. Qarın sancılarını artırır. Uşaqlarda müxtəlif dəridə olan problemlərin yaranmasına gətirib çıxardır. Bir də görürsünüz, uşaqlarda ağ ləkələr yaranır dərilərində. Valideynlər bunu sadə bir forma kimi qəbul edirlər. Bəzi halda deyirlər ki, enterobioz qurdu xırda qurdlardır. Zərər verici qurd deyil. Bu hamı da var. Hər birimizdə var. Eybi yoxdur. Bu elə bir şey deyil. Halbuki bu qurdun fəsadları orqanizmə daha çoxdur. Daha, yəni,
fəsad verici formaları var ki, bu zamanda burada burada uşaqlardan, böyüklərdən bu qurdun təmizlənməsi mütləqdir. Yəni bundan azad olmaqları daha məqsədə olur. Və təbii ki, o öz başına evdə aparılan müalicələr sonradan sizin müalicə usullarını da bir qədər çətinləşdirir, deyilmi? Biri var ki, peşəkara müraciət eləyir, valideyn övladında hər hansısa bir xəstəliyi aşkarlayırsa, narahatçılıq hiss eləyirsə, biri də var ki, belə deyək də, bir mərhələni özü aparır, görür, heç bir effekti yoxdur, sonra həkimə aparır. Heç olmasa belə deyək də, səmimi etiraf eləyirlərmi ki, evdə özümüz öz başımıza müalicə üsulu tətbiq eləmişik və nəticədə də çox ağır olub fəsadı. Bəli, belə xəstələrimiz olur, gəlirlər, müraciət eləyirlər. Hətta bir də görürsünüz ki, evdə öz başına aparılan müalicələrdə sadəcə burada qurd varsa, qurdu təmizləmək lazımdırsa, uşaqlarda başqa fəsadlar yaranır. Bu zaman o müalicələri də aparmaq artıq bəli, biz haradasa belə çətinlik yaradır sizin üçün. Çünki uşaqları narahat edir belə hallar. Onda belə deyək, siz qurd xəstəliklərinin müalicəsini aparan zaman paralel olaraq digər müalicələr də aparırsınız ki, belə deyək də, insanın qəbul elədiyi, uşağın və yaxud da ki, böyüyün qəbul elədiyi o dərman preparatı, hansı ki, belə digər nayhəyə mənfi təsir göstərməsin. Təbii ki, indi siz təbii üsullarla müalicə aparırsınız, ona görə də maraqlıdır ki, bu belə deyək məqamıdır. Bir də görürsünüz ki, uşaqların boyu alçaq boylu olurlar, çəkisi misal üçün azalır. Sizin dediyiniz qaydada bu müalicələri aparan zaman qurd müalicəsini apardıqda dəri səpkiləri ki olur. Biz burada həm qurdun müalicəsini aparırıq, həm də o uşaqlarda yəni ki, narahatçılıqları hansısa bir narahatçılıq qurdla əlaqəli yaranırsa, onu paralel, bəli, paralel şəkildə aparırıq. Mən istəyirəm ki, bir-iki dəqiqə vaxtımız var, bundan da səmərəli istifadə edək. Siz üzünüzü valideynlərə tutun, bir təbii ki, həkim kimi, bir peşəkar kimi müraciət eləyin ki, ilk olaraq nələr aşkarlananda mütləq vaxtı gecikdirmədən həkimə müraciət eləsinlər ki, sonradan daha ağır fəsadlarla üz-üzə qalmasınlar. İlk olaraq uşaqlarda, yəni diş qıcanmaları yaranır, ağız sularının axması yaranır, qarın sancıları olur uşaqlarda, bir də görürsünüz ürək bulanma, qusma halları yaranır. Valideynlər bu zaman diqqətli olmalıdırlar, həkimə müraciət etməlidirlər. Nə zaman istəsələr bizim klinikamıza buyurub gələ bilərlər. Hal-hazırda endirimlərimiz də var, yəni müayinələr və müalicələrimizdə. İstəsələr təbii üsullarla heç bir orqana, heç bir orqanizmə zərər vermədən təbii üsullarla biz müalicələrimizi klinikamızda aparırıq. Və xatırladım ki, hörmətli tamaşaçılar, bizim Maya xanım Nordin klinikasında çalışır. Oranın həkim parazitoloqudur və eyni zamanda Azərbaycan Tibb Universitetinin dissertantıdır. Bir daha mən əlaqə nömrələrini xatırlatmaq istəyirəm sizin üçün. 055-824-84-24, 070-893-03-40 və şəhər telefonlarından 012-449-63-34 sayılı telefon nömrəsi vasitəsilə Maya xanımla əlaqə saxlayın. Gedin qəbuluna düşün, övladınızı və özünüzü necə deyərlər, həvalə eləyin bizim gözəl xanımıza. Təşəkkür eləm, Maya xanım, dəvətimizi qəbul eləyib gəldiyinizə görə. İnşallah növbəti verilişlərimizdə mütləq sizinlə görüşəcəyik və daha dolğun məlumatlar tamaşaçılara çatdıracaq. Bu arada, hörmətli tamaşaçılar, mən təbii ki, geyimimə görə təşəkkür eləmək istəyirəm. Mənimlə hər zaman bərabər olan Kasaba Qadın Geyimləri mağazasına hörmətli tamaşaçılar, Kasaba Gold, Kasaba Butik və Kasabanın digər mağazaları Binə Ticarət Mərkəzinin bir neçə yerində sizin xidmətinizdədir. Odur ki, gedin zövqlü xanımlarımız, çox gözəl geyimlər var orada. Türkiyədən ilk olaraq paltarlar birinci Kasabaya gətirilir. Buna tam əmin olun, gedin ən gözəl geyimləri siz də məhz Kasabadan seçin. Təşəkkür edirəm bütün heyətə. Və sizə təşəkkür edirəm bizi izlədiyinizə görə, bizimlə bərabər olduğunuza görə. Sizin səhhətdə hələ çox görüşlərimiz olacaq. Odur ki, özünü sağlam və gümrah hiss etmək istəyən tamaşaçılarımız, mütləq diqqətiniz bizdə olsun. Görüşərik, salamat qalın.